də Eldar müəllim ifa eləsin, ondan sonra mütləq Şirzad müəllim ifa eləcək Həcilhamın təbrikindən sonra. Eldar müəllim, buyurursun. Eşən, xoş gəlmişsən qardaşım. Allah canını sağ, Allah Sərdarın da canını sağ eləsin sənin də. Aslan və Nicat, gözəldir bu toy, bu vusat. Hər gücü salamıram, xoş gəlmişsiniz. Yalçın, Allah sənə də canını sağ eləsin, qardaş. Öpürəm sizi, dostlarımızdan deyirəm. Nəzrin Şanlı Sarayında bu şəhərlərin kompozisiyası. Dildürüş.
Eldar Məmmədov Azərbaycanımızın doğrudan da əsl sənətkarı. Eldar, Allah sənin canını uzaq eləsin. İskəndər bunun kiribəsi deyil. Bunun oğlun toyunda bir kiribə kompozisiyası almışlar. Çox təəssüf, ola yox da burada. Eldar, Allah sənin canını uzaq eləsin. Azərbaycanımızın çox böyük sənətkarı, dünyavi sənətkarımız, Azərbaycanın xalq artisti.